Həqiqətən mən işsiz dayana bilmirəm. Artıq köçmə zamanı gəldi. 2-3 gün ərzində yeni evimizə köçməliyik və mən bu qədər işin arasında gedib 4 kilo ərik aldım ki, yox, mən ərik bişirəcəm. Həmişə rəhmətli qaynanam bişirərdi bizdə mürəbbəni. Mən heç vaxt mürəbbə bişirməmişəm və artıq yeni-yenidir ki, bişirməyə başlamışam. Və ona görə paylaşanda nəyi düz, nəyi səhv olduğunu həmişə sizdən soruşuram. Əvvəlcə alıb gətirdiyim ərikləri qəşək-qəşək yuyuruq. Yuduqdan sonra bir karandaş yardımı ilə içindəki tumlarımıza çıxardırıq. Qızım sağ olsun, tumlarını qırıb və içindən çərdəyini çıxartmağa mənə kömək elədi. Və yenidən tumlarımızı əriyin içinə salırıq və çəngəlləyirik. Dedilər ki, çəngəlləyəndə ərik bişdikdən sonra büzüşmür. Və kiloya kilo şəkər tozu götürürük. Məndə 4 kilo ərik idi, 4 kilo şəkər tozu götürdüm və 4 stəkan su. Şəkər tozuna suyu əlavə etdikdən sonra şərbət edirik və ocağa qoyub əridikdən sonra, şəkər tozunu əridikdən sonra, artıq qaynara düşdükdən sonra qaynamağa başladığı şərbətimizə əriklərimizi bir-bir əlavə edirik və 2 dəqiqə ərzində bütün ərikləri şərbətdə saxladıqdan sonra qazın altını söndürürük. Qarışdırmaq olmaz, çünki əriklərimiz əzilə bilər, sadəcə ləyəni silkələyirik ki, şərbət əriyin hər hissəsinə dəysin. 2 dəqiqə qaldıqdan sonra ocaqdan əriklərimizi götürürük. Və budur, bir tərəfdən də veşləri yığıram. 4 saat kənarda saxlayırıq, əriklərimiz soyduqdan sonra yenidən ocağa qoyuruq. Və əvvəlcə çox az zəif xodda yanmağa başlayır altı, birdən-birə yəni gür xoda qoymaq olmaz və artıq qaynamağa başladıqdan sonra ocağımızı artırırıq. Bişməyə başlayan əriklərimizin köpüklərinə qəşək-qəşək yığırıq, qaynadıqdan haradasa yarım saat 35 dəqiqə sonra artıq altını söndürürük. Mənə elə gəlir ki, birinci dəfə üçün yəni uğursuz alınmayıb, bir də onu deyim ki, artıq bişməyə başlayanda yarım limonun suyunu sıxıb və mən mürəbbəmizi əlavə elədim. Çünki baxdığım videoda da elə deyilirdi. Və budur axşamdır, Rəsul həmişəki kimi yanımdan əl çəkmir, bütün işlərdə yanımdadır. Və bankalara yığıb, qəşən sildikdən sonra artıq dolaba götürürəm. İlk dəfədir elədiyimə görə nəyin düz və nəyin səhv olduğunu bilmirəm. Kim necə bişirirsə, zəhmət olmasa rəylərdə bildirər. Yəni, hamı bir-birindən öyrənə-öyrənə gəlir bu dünyada. İnşallah ki, gələn dəfə nəyəsə əgər düzələməmişəmsə, düzələməyə çalışaram. Bu qədər. Səhifəmə abunə olub, rəy yazıb və bəyənməyi unutmayın. Təşəkkür edirəm, gözəl xanımlar.